Uçuşun səssiz nağılı Azərbaycanın şimal-qərbində min illərin sirlərini, qədim adət-ənənələri və əcdadların hikmət dolu sözlərini özündə daşıyan Göylərçay adlı kiçik bir kənd vardı. Bu kəndin dar daşlı küçələri, yosunla örtülmüş köhnə evləri və hər küncündə danışan qoca ağacları, sanki keçmişlə gələcəyin bir araya gəldiyi, əbədi nağılların pəncərəsi kimi insanlara dərin hisslər bəxş edirdi. Hər səhər günəşin ilk şüaları kəndin üzərinə nazlıca düşər, axşam isə ulduzlu səma sükut içində min illərin ağırlığını, hikmətini və qəlbdə gizlənmiş arzuları fısıldayardı. Kəndin sakinləri nəsildən nəsilə ötürülən dəyərlərə, atalarının öyrətdiyi ənənələrə və əcdadların hikmət dolu sözlərinə sadiq idilər. Hər kəs öz qəlbində parlayan işığı, sevgi, mərhəmət və inamı itirmədən həyatın çətinlikləri ilə üzləşir, birlikdə güc tapırdı. Bu dəyərlərin canlı nümunəsi isə kəndin hörmətli adamlarından biri olan Hacı Məcid bəy idi. O, uzun illərin zəhmətini, acılarını və sevinclərini yaşamış, Tolstoyun romanlarında təsvir olunan qəhrəmanların ruhunu xatırladan bir öndər idi. Hacı Məcid bəy tez-tez kənd meydanında toplanan insanlara müraciət edərək belə deyərdi: "Əziz dostlar, həyatımızın ən böyük zəfəri öz qəlbində daşıdığımız səmimi sevgi və mərhəmət işığıdır. Hər çətinlik içimizdəki bu işığı daha da parlaq edər. Biz birlikdə, sevgi və inamla hər zaman ucalacaq, əbədi uçuşa qalxacağıq." Lakin kəndin həyatında yalnız keçmişin dəyərləri yox, həm də yeni arzular, ümidlər və elmi kəşflərin sədası eşidilirdi. Kəndin gənclərindən biri olan Tural, idealist və çalışqan bir oğlan idi. O, atası Hacı Məcid bəydən öyrəndiyi hikməti və kəndin qədim nağıllarını öz qəlbində daşıyırdı. Hər səhər Tural dar küçələrdə gəzərkən günəşin ilk şüaları altında həyat yalnız zəfərlərdən ibarət deyil, hər çətinlik içimizdəki işığı daha da parlaq edəcək bir fürsətdir, deyə düşünürdü. Onun gözlərində həm gəncliyin təravəti, həm də dərin düşüncələrin ağırlığı parıldayırdı. Bir gün kəndin yaşlılarından eşitdiyi nağıllardan biri Turalın ürəyində yeni bir arzu oyatdı. Nağıl belə idi: əgər bir gün səmaya qalxmaq, uçmaq mümkün olsa, o zaman yalnız qəlbdəki səmimi işığı olanlar yerdən uzağa, yeni dünyalara qapı aça bilər. Bu nağıl Turalın ağlında dərindən döyünməyə başladı. O, uşaqlığından bəri səmaya, ulduzlara, sərhədsiz göylərə böyük maraq göstərirdi. Uçmaq, deyirdi o, sanki həyatın ən böyük sirridir. Bəlkə də bu sirri kəşf etmək, öz içimizdəki gücü və ümidimizi daha dərindən anlamamıza kömək edər. Tural bu arzu ilə yandıqdan sonra kəndin yaşlıları və gəncləri arasında çox danışılsa da bir neçə gün sonra qərar verdi: "Mən uçuşun sirrini tapacağam. Qəlbimin dərinliyində içindəki səmimi işığı işıqlandıraraq yalnızca özümü deyil, bütün cəmiyyətimizi ucaldacaq bir səyahətə çıxacağam." Atası Hacı Məcid bəy ona baxaraq gözlərində həm fəxr, həm də narahatlıqla belə dedi: "Oğlum, səmaya qalxmaq yalnız fiziki mənada deyil, həm də ruhani mənada mümkündür. Əgər sən öz qəlbindəki işığı tapıb, onu inamla parıldada bilsən, həyatın ən böyük ucalığına nail olarsan. Amma unutma ki, əsl uçuş daxili dünyamızda baş verir." Bu sözlər Turalın qəlbində dərin bir iz buraxdı və o, səyahətinə doğru irəliləməyi daha da möhkəmləndirdi. Bir neçə gün ərzində Tural, kəndin dar küçələrindən, qoca ağacların kölgəsində və köhnə evlərin divarlarında asılmış nağılları, atalarının öyrətdiyi hikmətləri yenidən oxuyub araşdırdı. O, elmlə ənənənin birləşdiyi, insanın öz içindəki səmimi işığı tapmaq üçün müxtəlif mənbələrdən ilham aldı. Turalın araşdırmaları nəticəsində o, Uçuşun Səssiz Sirri adlı bir kitab hazırladı. Bu kitabda o, elmi kəşflərin, kəndin ənənələrinin və insanın qəlbində daşıdığı səmimi arzuların birləşməsini təsvir edirdi. O, inanırdı ki, hər kəs öz içindəki o işığı tapdıqda ruhani mənada uçacaq, həyatın ən böyük sirrini, azadlığı və sevgi ilə dolu ucalığı yaşayacaq. Layihə təqdimatının günü kənd meydanı sanki yeni bir nağılın başlanğıcı kimi canlandı. Hər kəs, yaşlılar, gənclər, qadınlar və kişilər, meydanda toplaşmış, Turalın Uçuşun Səssiz Sirri adlı kitabını dinləmişdi. Tural, səmimi və dərindən danışaraq belə dedi: "Hər birimizin içində yalnız maddi dünyada deyil, qəlbimizdə parlayan o əbədi işıq var. Bu işıq bizim səmimi arzularımızın, mərhəmətimizin və inamımızın təcəssümüdür. Əgər biz bu işığı tapıb, özümüzü ruhani uçuşa hazırlasaq, heç bir sərhəd bizim üçün maneə olmayacaq. Biz təkcə yer üzündə deyil, həm də qəlbimizin dərinliyindən azadlıq və sevgi ilə ucalacağıq." Turalın bu sözləri meydanda toplanan hər kəsin qəlbində dərin izlər buraxdı.
Kəndin yaşlıları, gəncləri, hətta uşaqları belə Turalın danışdığı hər sözdən öz içindəki səmimi işığı, sevgi və ümid işığını tapdığını hiss etdilər. Hər kəs o an qəlbindəki səmimi arzunun nə qədər böyük bir gücə malik olduğunu anladı. Bu təqdimat kəndin həyatında yeni bir səhifənin açılmasına səbəb oldu. İnsanlar Turalın ilham verdiyi kimi öz qəlblərindəki o əbədi işığı taparaq hər çətinliyi sevgi və inamla aşmağa başladılar. Kənd Göylərçayı artıq təkcə bir coğrafi məkan deyildi, o, insanların qəlbində yaşayan, keçmişin ənənələrini və gələcəyin ümidini birləşdirən, səmimi və əbədi bir ruhun təcəssümü idi. Zaman keçdikcə kənddə keçirilən mədəni tədbirlər, festivallar və ictimai söhbətlər, elmin və ənənənin, sevginin və ümidin bir araya gəldiyi dərin bir sintezə çevrildi. Hər axşam ulduzların altında toplanan insanlar keçmişin hikmətinin, əcdadların nağıllarını və gələcəyin ümid dolu perspektivlərini paylaşaraq birlik və sevgi ilə dolu bir gələcək üçün ümidlə danışırdılar. Hər kəs öz içindəki o işığı tapdıqca həyatın ən böyük sirrini, sevgi, mərhəmət və inamı yaşamağa davam etdi. Bu nağıl Tolstoyun geniş və dərin təsvir etdiyi kimi yalnız bir insanın, bir layihənin və ya bir kitabın hekayəsi deyildi. O, cəmiyyətin hər bir üzvünün öz qəlbində daşıdığı əbədi işığın, sevginin və ümidin hekayəsi idi. Hər kəs öz içindəki səmimi işığı tapdıqca həyatın çətin anlarında belə sevgi və mərhəmətlə gələcəyin ümid dolu səhərlərini qurmağa davam etdi. Turalın Uçuşun Səssiz Sirriyə kitabı və onun verdiyi ilham, kənd Göylərçayıda və ətraf rayonlarda böyük təsir yaratdı. Gənclər Turalın izindən gedərək elmi araşdırmalarla ənənələri bir araya gətirdilər, yaşlılar isə keçmişin hikmətini yad edərək gənclərə yol göstərdilər. Hər kəs öz içindəki işığı tapdıqca kəndin qəlbində parlayan o səmimi işıq təkcə maddi dünyanı deyil, həm də ruhani sərhədləri aşan bir gücə çevrildi. Beləliklə, Sonsuz Ümidin Nəğməsi adlı bu dastan Azərbaycanın qədim torpaqlarının zəngin mədəni irsinin, kəndin unudulmaz ənənələrini və cəmiyyətin qəlbində parlayan o əbədi işığın, sevgi, mərhəmət və inamın gücünü nəsildən nəsilə ötürərək, hər kəsin öz içində daşıdığı o işığı tapmağa və onu paylaşmağa davam edəcəyini bizə göstərdi. Hər kəs həyatın çətin anlarında belə öz qəlbindəki işığı taparaq, sevgi və mərhəmətlə gələcəyin ümid dolu səhərlərini qurmağa davam etdi. Hər ulduzun parıltısı, hər günəşin doğuşu, hər bir dar küçədə eşidilən səmimi söhbət sanki min illərin hikmətini xatırladır. Hər kəsə bildirirdi ki, əsl güc, sevgi, mərhəmət və inamla birlikdə qəlbdə parlayan o əbədi işıqdır. Bu hekayə Tolstoyun dərin və geniş təsvir etdiyi kimi insanın öz içindəki gücünə, cəmiyyətin birliyinə və əbədi ümidin səmimi işığının nə qədər böyük bir qüvvə olduğuna şahidlik etdi. Hər kəs Sonsuz Ümidin Nəğməsindən ilham alaraq öz qəlbində parlayan o işığı tapdıqca həyatın ən böyük sirrini, sevgi, mərhəmət və inamı yaşamağa davam etdi və bu gələcək nəsillərə də örnək oldu. Beləliklə, Sonsuz Ümidin Nəğməsi dastanın Azərbaycanın qədim torpaqlarının zəngin mədəni irsinin, kəndin unudulmaz ənənələrini və insanların qəlbində parlayan o əbədi işığın, cəmiyyətin və həyatın ən böyük zəfəri olduğunu bizə xatırlayır. Hər kəs öz içindəki işığı tapdıqca həyatın çətinliklərini sevgi, mərhəmət və inamla aşaraq gələcəyə ümid dolu addımlarla irəliləyəcək və o əbədi ümid ruhumuzda parıldayaraq nəsildən nəsilə ötürüləcəkdir.